Bir bir bir. Söz kedir mi? Bale. Demeli daha sonra. Gelin talebelerimizi çağıra. New meeting. Start and start meeting. Talebelerimizi çağırmadan önce. Evet. <laughs> <laughs> همه از دوست دار باش دین زنگ که برد دوستانی بله مراد معلم بزرگی سن ساو قدر نم سن ندیسن ساو اونوان درسته کشورم

Okey. şimdi ee, i̇ndi bir dakika hal hazırda şeyde koşuluyam. Ha. Ha. Hı -hı. Ya. Hı hı. Ya, şey. Ya, şey kardeşim. Okay. Okay. Eee uh... Yaxşı, qardaş. Yaxşı, bir dəən rahat danışarıq. İndi bir dəqiqə rahat danışa bilmərəm. Bir dəən şey edək, rahat söhbət eləyək bir dəən, söhbətin rahat eləyək. Oldu qardaş. Okay. Bir də saniyə əziz dostlar. Deməli, indi linkləri ataq qruplarımıza. Deməli, ilk öncə 11-lərin qrupuna tox yarandığım təqdimatda

siz bir dənə uşaqlar qoşulsun, digər uşaqlara da canlı yayın linkini atın, uşaqlar 30 saniyə. 20 saniyə. Okay. Ayda mouse-da problem var yer. Səhər-səhər bu nə idi? Nəsi inşallah hal ediləcək. Kəsəm. Oh salam, salam. Ee, kim Rafik koşulan? Rafiq wow, Rafiq, right, bir de saniye. Gözlüyüm uşaqlar, bir de hemen canlı linkini de atın grupa. Sonra yavaş yavaş mesela dağ elemeye başlayalım. Haydi. Bu aslında problem yarandı. Bir de saniye taşını değişmiş uşaqlar. Böyle ihtimalle taşında problem var. bir də saniyə gözləyin gəlir. Gələn olsa mənim vəzimdən salamlayıb. <laughs> Səsim gəlir uşaqlar. 4 2 1 2 Gəlir mənim, gəlir. Aha, əla. əla. Bir saniyə, mən canlının linkini atım uşaqlara. Çünki sizlə mara var, digərləri də izləmək istəyir, doqquzlar izləmək istəyir. Dərsin keçişatını ona görə onlara da linkini ataq ki, sizdən sonra çəkə bilə, o var dəyiqə doqquzlardır. Əla. Harda çağırıramam, görək. Oke. Getdi. Yəni e, yorulmur, səbirlətdi, şəhirdə canlı. Aha, bəli, hər şey açıq. Əla. Uşaqlar, deməli neçə nəfərik? Gəlin görək neçə nəfərik. Nə qədər nəfərimiz var? Deməli, 8 nəfər artıq qoşulubdur. Kimlər burdadır? Yusif bə burdadır, Günay burdadır, Leyla burdadır, İbrahim Salmanov Ə ondan sonra Visalədir, Yusifdir. Ruflo Hacızadə, onu tanımadım. Deməli. Müəllimçi şey yoxdur. Hüseyn yoxdur. Əsas məsələ, gəlin bir 2 dəqiqə də gözləyək. Ona kimi söhbət eləyək, sonra da başlayaq. Ona kimi mən çəkəcəm. Həm ki 11-də olar. Yox, hər zaman 11-də olmayacaqdı. Bu gün valideyn iclası var. Valideyin iclası olduğuna görə 11-ə saldıq. Bu arada görsüz mənim ekran yarımımı görməlisiniz. Bəli, bəli görünür. Yayımə bəl, başladı, bəli. Hər zaman 11-də olmayacaqdı. 12-də məsəl üçün nəzərdə tutmuşduq, normaldır. Sadəcə bu gün valideyin iclası var. Dedi ki, 11-də başlayaq ki, sonra çatdıra bilək digər şeylərə. Digər günün işlərinə də valideyin iclasındı. Yəqin ki, hər zaman olmayacaqdı 11-də. Ee, necə də 11 sərf eləmişi, necə tezdi, ne? Okay, Okey, başka şeyler gelir. Deyelim, talebelerimizde problemlerimiz var. Nedir? Elgin nedir? Növəməlim, mən qoşula bilmirəm, axı Başka şeyler gelir, başka şeyler nedir canım? Ben canlıyorum, linkini tıklayamıyorum. Başka şeyler gelir, yoksa olmaz. Linkinden normal linkindən olmalı. Linkin üstünə bastım bir yox. Belə baxıram ki normal gəlir. Yox. Linkin üstünə bastım. Nə deyir gün? Və bu YouTube-u şey eləmir. Nədir o? Canlı yayımlı. YouTube-u bilmirəm. Bir də buna yazıb uşaqlar ona kimi uşaqlar qoşulsun başlasın. Orada. <gülüyor> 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 ok, kamp <Şu> Mesajlar mı okumayın ha orada? Okey. uşağlar gelin başlayalım. <laughs> Demeli, bir de saniye. Burada <laughs> kapatım. Ee, görürsüz, eşidirsiz, her şey yerinde deli değil mi? Bermen. Okey, ala, evet. ciddi Deməli, nənirəm mən. Birinci uşaqlar, sizə evdə tapşırıqlar elədiniz. Şeylər vermişdim. Nə nə donadı? Bu 250 dənə sınaqlar. Onlardan düzgün cavablar qarşınızda da hal-hazırda getdik. 1B 2 düzgün cavabları oxuyuram. Yəni hazır olun. Düzgün cavabları oxuyuram. Deməli, ə p bir b 2 d 3 c 4 d 5 y 6 b 7 a 8 d 9 c 10 a 11 c 12 y 13 b 14 y 15 c 16 b 17 c 18 c 19 b 20 c Daha sonra sınaq 2 ilə davam edirik. 1 A, 2 B, 3 D, 4 S, 5 D, 6 D, 7 Y, 8 B, 9 S, 10 A, 11 S, 12 A, 13 B, 14 Y, 15 D, 16 Y, 17 B, 18 S, 19 Y, 20 B. Sınav 3 ile devam edelim. 1 Y, 2 B, 3 D, 4 D, 5 S, 6 A, 7 A, 8 D, 9 Y, 10 A, 11 B, 12 B, 13 S, 14 A, 15 Y, 16 B, 17 Y, 18 Y, 19 S, 20 D. Sınav 5 ile devam edirik. 1A. Bir de saniye gözlüyüm. Aha. Sınav 5. 1A. Sınav 4'ü niye elemir? Çünkü orada bildiğiniz kimi yalnız vocabulary, vocabulary idi. Bəli. Ehtiyac yok idi. 1A. 2B. 3S. 4Y. 5D. 6D. 7Y. 8S. 9D. 10Y. 11S. 12D, 13A, 14B, 15S, 16D, 17Y, 18B, 19S, 20A. Deməli, sınaq 6 ilə davam edirik. 1S, 2Y, 3D, 4S, 5B. Deməli, you are no longer representing. Uşaqlar, bir de ekran gəlmir sizə. gəlir man. mənim. Bu nəyə görə elə yazdı ki? Necə də qalmışdım. Hə-hə. Həsənsin. Okay. Biz yeah. də sənin uşaqlar biləmi WhatsApp-da yazım. Həsən qrupa link atmışam, YouTube linkidir canlı yayım. Ora gir. Orda canlı yayım gedir bir dəqədirsən. Hələ birinci dərstir deyə uşaqlar biraz Qarmaqaş vərad şübhələr. Deməli sistemi anlayamıyorlar. Ayşu Xodrova. Nadir salam müəllim. OK. Neçədə qalmışdı uşaqlar? Neçədə qalmışdı uşaqlar? 6-da neçə idi? OK. Bicə sənə canlı yayın linki deyən getmir. Bicə sənə uşaqlar bir də canlı yayın linkini təzələmən atıb. Ola bilsin ki, burada nəsə problem yaranıbdır. Bicə sənə gözlə. Hə. Okay, bicə sənə canlı yayın linkini mənd dostlarımıza təzələyəm. Bunu necə paylaşırdılar? Aha, belə paylaşıram. Copy link. Aşansız nəzərdə qrupu 1-də hatın bir də nə canlı yömürük. Aha. Aha. Davam eləyirik uşaqlar. Deməli neçə də qalmışdıq? Dən gəlsin. Sınaq altı qalmışdıq. Sınaq altıdan neçə? 5-dən Be yuxarı deyirəm sınaq altı. 5B, 6A, 7D, 8D, 9C. 10B, 11A, 12D, 13S, 14A, 15B, 16S, 17A, 18Y, 19S, 20D. Ee, sınav 7 ile devam edirik. 1Y, 2S, 3A, 4D, 5B, 6Y, 7Y, 8B, 9A, 10Y. 11c 12d 13a 14a 15b 16b 17a 18d 19b 20d Sınaq 9-la davam edirik. 1y 2c 3b 4a 5d 6y 7c 8a 9b 10d 11c 12Y, 13A, 14S, 15D, 16B, 17Y, 18S, 19. Oy, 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 oy. saniye daha Aha, 19A, sınav 9'daydı. Öyle evet, değil mi? 19A, 20D. Sınav 10, ahrıncı. 1A, 2D, 3S, 4B, 5Y, 6B, 7S, 8A, 9Y, 10D, 11B, 12D, 13S, 14S, 15A, 16B, 17Y, 18A, 19D, 20Y. Okay ladies and gentlemen, let's start our lesson. Shall we? Gəl indi suallara baxaq əziz dostlar. 1-1. Əlbəttə ki, burada yenə deyirəm. İndi biz, ə, dostlar, zamanlar mövzusuna biz normal dərslərimizdə girmişdik artıq. Elə deyilmi? Normal dərslərimizdə zamanlardan bəhs edirik. Amma indi hal-hazırda biz burada ə, zamanlardan deyil də ə, biz tamamilə başdan başlatmışıq elə bilsinlar. Yavaş-yavaş bütün mövzuları burdan təkrar eləyə eləyə gələcəyik. Eyni zamanda qabaqdan da zamanlarda inkişaf eləyəcəyik. Və mətn dinləmə də burada hazırlamışam. Bu günə mətn dinləmə, onları da əlbəttə ki, yerinə yetirəcəyik. İndi sınaq-sınaq gedirik. Bu arada arxada siz ə, müəyyən bir müddət 1-2 dərs ola bilsin ki, arxada biraz uşaq səsi eşidəsiniz, alparçaların səsidir. Fikir verməyin. Çünki ə, ə, belə deyim, monitoru dəyişirəm. Ona görə hələlik ə, böyük otaqda televizorla istifadə edirəm. Ona görə arxada ola bilsin ki, biraz səslər gələ bilər. Yəni bu müvəqqəti olan bir şeydir. Başladığım qədər yüksək səslə danışıb arxadakı səsləri batırmağa çalışıram. Səs filtrindən istifadə etməyə çalışıram. İndi nə başardığımız qədər. Amma alparçlar üçün heç bir ə, necə deyim, maneə yoxdur. Deməli, gəlin başladı uşaqlar. Getdik. Snack 1-lə davam başlayırıq. 1-dən 10-a kimi kimin səfi var, buyursun. Snak 1 bir, 1-dən 10-a. Snak 1 bir, 1-dən 10-a. Snak 1 bir, 1-dən 10-a. Kimin səhvi var? Yoxdur. Snak Yoxdur mənim. E, Snak 1 10-dan 20-yə. Snak 1 10-dan 20-yə. 11 13 mənim. 13 qızım. 15 On 11. 11 13 15 getdik. 11 ilə başlayırıq. Choose the line of simple noun. Simple noun-lar nədir? Uşaqlar xatırlayırıq biz. Sadə isimlər, elə deyilmi? Simple noun-lar sadə isimlər idi. Avtomatik olaraq biz burada kökündə hər hansı bir şəkilçi olan isimlər, yəni derivativ düzəltmə və yaxud da ə, compound mürəkkəb olan isimləri çıxarırıq. A variantında act sözünə baxırıq acta sözü act sözündən yaranıbdır. Uşaqlar rol oynamaq, rol göstərmək mənasını verir və ə, simple noun ola bilməz, çünki sonunda -or şəkilçisi vardır. theince sözü ə, sadə isimdir. kalça sözü sadə isimdir. Amma A variantına görə çıxardırıq 11-də. Sonra B variantı ilə davam edirik. email, air mail sözündə 2 dənə söz var. air və mail. Hava yolu ilə məktub mənasını verir ə air və mail sözlərinə görə mürəkkəb, yəni compound olduğu üçün üçün çıxır edirik. C variantında harbor sözü vardır. Harbor, ə e, Pearl tarix oxuyan tələbələrimiz Pearl Harbor-dan yaddında saxlasınlar. Yaponiyanın e, e, Amerikanın diziniyə qoyduğu e, necə deyim, Pearl Harbor savaşı. Harbor körfəz deməkdir. E, yəni hardan harbor düzəlmir, sözün kö köküdür. Kitchen sözün köküdür, mətbəx mənasını verir. Bottle isə butulka deməkdir və sözün köküdür. C variantı hamısı düzdür. Deməli, D variantında correspondent sözündə correspond sözündən əmələ gəlib də end əlavə olunubdur. E variantında clock room sözündə də gördüyünüz kimi room və clock fərqli-fərqli sözlər deyirlər. Okay. Sonra 13-lə davam edirəm. Deməli 13 dənə görürəm. Deyir ki, choose the noun. Birinci isimlər dərəcəsini sizdən istəyibdi. Okay. Ə, demir burada sadə düzəltmə, mürəkkəb isim. Burada sadəcə isimlər dərəcəsi deyir sizə. Ona görə burada ehtiyatlı olmalısınız. Deməli ilk olaraq glamorous sözünü çıxardırıq. Niyə? Glamorous sözü glamour sözündən bir dəfə fikir verin. Oğuz şəkilsə əlavə olunubdur. Gözəl, göyçək, yaraşıqlı mənasını verir əziz dostlar. E, Glamourna deyirlər, e, e, rus dilində də ə e, dəbdəbəli mənasında verə bilər. Sifətdir. Sonra picturesque sözü deməli sifətdir, əziz dostlar. Deməli picturesque şəkilvari, yəni elə gözəldir ki, şəkilvaridir. Sifətləri çıxardır. Sonra prudent sözünü çıxardırıb çünki prudent sözünün mənası ehtiyatlı, tədbirlidir deməkdir. Sonra oradan polite sözünü çıxardırıq. Polite sözünün mənası isə nəzakətli deməkdir. Security təhlükəsizlik IT-yi şəkilçisindən step mother e, isə e, deməli step mother nəyə tərcümə olunur? Şey, an şey öcəy ana, bəli, bəli, bəli. Öcəy ana isə bizim e, gördüyünüz kimi e, nə deyirlər onun adına? Düzə e, şey, e, isimlərimizdir. E, 2 və 6 bizim B variantı düzgün variantımızdır. Bir də 15-i demişdiz elə deyilmi? 15-də şərt nə istəyibdi? Choose the pair of nouns forming suffixes. İsim formalaşdıran sufikslər cərgəsini seçin deyibdir bizdə. Gəlin baxaq uşaqlar. Deməli buradaəsəs məsələ nədir? E, i̇sim formalaşdırmalıdır bu. A variantında full. E, Xatırlayırsınız, Günnarov mudova səhifələrimizdə səhifə 10-da idi ya 12-də idi. Bəzi sözlərimiz var idi ə sta da olsa şəkilçilərimiz var idi. Os, eh les, eh ik, eh bunlar bizdə isim formalaşdırmırdı. Onların içərisində ful da var idi. Amma və lakin deməli fulun bir dənə xüsusi qaydası var idi uşaqlar. Fulda belə bir şey var ki, istisna sözlər də ola bilərdi xatırladığınız qədər ilə. Elə deyilmi? ə istisna sözlərdə ola bilərdi. Amma bura da maraqlıdır. Mən testlə sizlə danışa-danışa baxdım. Ə, testi bu istisna sözləri nəzərə almayıbdı. Yəni bu ə, deməli fulu sifət düzəldə şəkilçi kimi götürübtdi. Ona görə A variantı ə, sifət ə, necə deyim, fula görə sifət düzəldən şəkilçidir. B variantında t-ni çıxardırıq uşaqlar. Niyə t-ni çıxardırıq? Çünki ə, xatırlayın be 15 16 sonu TEN -E ilə bitənlər bizim şey şey düzəldirdi. Nadirlər rəqəm düzəldirdi. Xatırladığınız qədər ilə 15 16 15 16 rəqəmləri sonunda olurdu onluq rəqəmlərin xüsusi ilə də. Amma C də ola bilər. Məsələn, T eternity. Xatırlayın bu sözü. Eternity əbədiyyət deməyi idi. Xatırlayırsınız, siz də çoxunuz da onu ədəbiyyat olaraq oxumuşdunuz. Eternity sözündəki t-ni götürə bilərik, sonra izm-i götürə bilərik. Məsəl üçün ə, nə deyə bilərəm? Re <laughs> realism, realism. Bəli, elə bizim dualism. Bəli, bəli, dualism, realism. Çox şey götürə bilərik. Yəni ona görə də C variantı düzgün variantdır. D variantında ə, deməli nəyi çıxardar? LV çıxardarıq. LV xatırlayırsınız, zərfi keçəndə də Gördük ki, zərf də düzəldə bilər. Ondan sonra ə, bizdə sifət də düzəldə bilirdi. E variantında da lesi çıxarda bilərik. Elə Günnar Muradovun o, o həmin dediyim cərgədəsi sözlər sırasında ə, isim düzəltməyən şəkilçi arasındə vermişdi. Xatırlayırsınız? Sonra dostlar, növbətə deyincəsin test-test. Çox şüvətimiz var çünki 19-a baxırdıq da, müəllim. 19-a baxırdıq. Bu kimin səsiydi? Qoy təxmin edeyim. Təxmin edeyim. Kimin səsi idi? 2000-in səsi idi. Səlam müəllim. Səlam. Visualn səsdir. Ay da təxmin eləyəm mən. <laughs> Deməli, getdik uşaqla dim və long sözünü. Aha, bizə səni burada bir dənə whiteboard açım. Müəlliminiz elə-belə olan deyil. Müəllim necə onlayn dərslər təhsil eləyir. Yəni siz bu Strawo onlayn dərslərindən səf salmışdınız. Amma nə isə, gözləyin bir dəqiqə. Whiteboardu da açım burada. Bir dəqiqə gözləyin. Düzdür, bu Microsoft Whiteboardun açılması. Microsoft proqramının özündə bir proqramı var. Yəni bir neçə əsər alır. Uşaqlar, tip və long sözü. Burda normalda əgər hər hansı bir şəkilçini tip və long sözünün, aha, gəldi. Ekranı görürsüz hal-hazırda, elə deyilmi? Uşaqlar. Deməli, indi, indi bir də sənin biraz yerim narahatdı, son bir neçə dərslə yerim narahat olacaq, yenə yəni deyirəm. Ondan sonra çox rahat bir şəkildə daşlarımızda vəbsi farsaj verəcəyik. Amma e bir yoxdur. Mənim yerim narahatlığı sizi təsir eləməyəcəkdir. Nə lazımdır, keçəcəyik. Deməli, uşaqlar, baxın. Gəlin baxaq. Long sözü, ondan sonra white sözü, ondan sonra eee deep sözü. Eee bu sözlərə th e, əlavə eləsəm, bu şəkilçisi th-dir. Belə bir söz ingilis dilində yoxdur. Məsəl üçün mən belə bir söz deyə bilmərəm ingilis dilində long belə bir şey yoxdur ingilis dilində. Orada görəcəksiniz ki, düzgün cavab th ilə olan cavab gəlir. Bəs nəyə görə bu cavab yoxdur və bu cavab düzgün cavabdır? Burada uşaqlar, yadda saxlayın. Bu sözləri düzəltmə isim kimi düzəldəndə th-ı əlavə eliyəndə buradakı o da keçib, ə, burada long da e olur, length. Hətta strong sözdə də vardır. Bu sözdə əlavə eləyirəm, strong sözdə də vardır. White sözü dönüp olur tığı əlavə olunanda with with deməli dip sözü dönüp olur tığı əlavə eləyirəm. Deməli def Ondan sonra strong sözü tığı əlavə eləyirik. Deməli Dönüp olur deməli strength. Okay. Bunlar yenə düzəltmə isim gedir çünki kökünə baxanda zaten demə long-dan, white-dan, dip-dən, strong-dan düzəliblər amma kök şəkilçisi də dəyişibdir. Azərbaycan dilində məsəl üçün belə bir sözə düzəltmə isim deməzdik çünki kökü yox idi. Elə deyilmi? köçü olmayan sözlərdə kimyavi sözündə məsəl üçün biz o vaxtda buna düzəltmək isim demirdik. Kimya sözü yox idi çünki. Amma bunlara biz ingilis dilində düzəltmək isimlə t h əlavə olunaraq düzəltmək isim düzələn sözlər deyə bilərik. Deep depth, length, whereas strength. Sonra davam edirik uşaqlar növbəti. 20 burayla bitirdik yəqin ki. 2-ci sınağa keçirik. Dəncəsin ikinci sınaqdır. 1.1-dən 10-a qədər. Müəllim. Neçə? 2-yə baxdıqran. Mən b-ni götürmüşdüm, 2. OK, 2, 2-yə baxırıq. Deməli nə deyibdi? Choose the compound noun deyibdi bizdə. Deməli mürəkkəb isim. isimləri seçməğimizi istəyibdi. Mürəkkəb isimlərdə A variantında exhibition sözü çıxardır. Sərgi deməkdir. tion-sion düzəltmə isim düzəldir. B variantı düzgün variantdır. Head ache head başba ağrı deməkdir. Penfriend, penfriend qələm dostu deməkdir. Letterbox letter və box sözündən əmələ gəlibdir. Məktəb və qutu sözündən. Yoxlamayı hə, mən, Yox, mən düşgəlmədim deyə ona görə bilmədim hansı dil, hansı səftdir. Təəssüf ki, problem yoxdur, problem yoxdur. Və C variantında problem orada kingdom idi. Bəlkə digər dostlarımızda da problem ola bilər. Buna görə başa salıb. D variantında da neighborhood hooda görə çıxardı ə yeni variantında da çıxardacağıq happiness nəsa görə çıxardacağıq. Sonra deyincəsiniz dostlar, ona qədər 8 müəllim 6, 6 və 8-ə baxırıq. Choose the line of derivative nouns. Deyici düzəltmək simlər cərgəsini seçin. Deməli A variantında ə, ikisi də mürəkkəb isimdir. Time table mürəkkəb isimdir. Tea pot mürəccəb ismidir. Time və table sözündən əmələ gəlibdir. T və pot sözündən əmələ gəlibdir. B variantında deməli, ə, dostlar, seashore mürəccəb ismidir. Sea və shore sözündən əmələ gəlibdir. Sea dəniz deməkdir, shore isə sahil deməkdir. 2-ci tərəfdəki servant yalnız düzəltmək sim ola bilərdi. C variantında deməli, movement düzəltmək ismidir. Move movement sözü move hərəkət etmək ment şəkilçisindən əmələ gəlir amma moonlight düzəltmə ismi deyil çünki moon günəş, yəni güneşlə staffla ay, light isə işıq deməkdir yəni ay işığı mənasını verir mürəkkəb isimdir. D variantında strength və sailə düzəltmə isimlərdirlər. Deyəsiz ki, müəllim strength nədən düzəlibdi? Bundan öncə göstərdiyim kimi əziz dostlar, strong sözündən strength düzəlibdir, düzəlt və isimdir. Gördüyünüz kimi, e, sonra sail sözü də sail sözündən gəlibdir. Yelkənli səyahət etmək, dəniz səyahət etmək, orada ç ç ç şəkilçisini düzəldir. Yəni dənizçi mənasını verir əziz dostlar. Sonra də 6 dedim. Sonra neçə rəqəm dedilər? 8 dedilər elə. 8. 8, 8, 8 9, 9. Okay, getdi. Which birds uh, can make a compound noun with the word pen? Hansı söz pen sözü ilə mürəkkəb isim düzəldir? Penfriend yadınızda, dostlar. Penfriend var idi. Qələm dostu. Yəni ə, xüsusilə də keçmişdə məktublaşma vaxtında, nə bilim, qələm dostları var idi. İnsanlar tanımadıqları adresə məktub göndərirdilər və o insanlarla qələm dostu olurdular, falan filan romantik vaxtları idi. Deməli, sosial şəbəkənin olmadığı vaxtlar. Deməli, bir də pen knife ola bilər, əziz dostlar. Ee, kiçik bıçaq, bıçaq, pen knife şey, qəl qələ qələmiyontan deyirlər, gənclər qələm qətleyən deyirlər. Deməli, 1, 2 düzgün olacaq idi, amma Bəli, onda bir 2 yoxdu, başqası da var deyən Pen name var. Pen name var, var, bəli. 1 2 gəlir, bir də 5 gəlir. Pen name. Pen name nədir? Bəs e, Pen name-sə qələm adı deməkdir. Yəni e, təxəllüs deyirlər, e, bizdə. Yəni hər hansı bir təxəllüslə yazır. Baxın, ondan da pen name-i götürəcəyik. Sora. Sora mənim. Bir də 17. 17. Okay, baxırıq dostlar. Mənimlə 9-a baxaq da. Orda 1 nə olur? 9-a baxıram, 9-a baxıram, dərhal 1 yeah. saniyə, 1 saniyə. Choose the word which uh, the suffix ship forms a noun. Hansı sözdən suffix ship uh, isim salam? Qayda başa salatsınlar. Uh, Mətn və dinləmə işləyəcəyik. Ha, oldu. Okay, kim idi soruşan? Mən müəllim Yusif. Yusif sən sən. Yusif nə eləməyəcənsən? Çıxmaqsən, be? Yo, çıxmıram axı. Hə, yo qayda ola bilər də bu bayıx necə başa saldım şeyin tərkibində. Va gördüm bunun hələ. tərkibində ola bilər tərkibdə nəsə qayda göstərən ola bilər, normaldır. Ki, choose the words e, uh, demeli e, uh, suffix shipten formalaştırır dostlar. Friendship olabilir, dark ship olmaz, darkness olar ya da saklayın. Childship olmaz, childhood olar. Membership olabilir ama membership meselesi üzvlük demektir. Kingdom olar aziz dostlar. Bir de movement olar aziz dostlar. Uh, e, darkness, childhood, kingdom, movement, friendship bir de membership. 2 dənə ship qəbul eləyən oldu. 1, 4. Friendship, dostluq, membership, üzvlük. Sonra. 19, 17 dedim də. Ha, 17 dedi. Yadımda qalmır ki, var. 16, 17, 16, 14, 17. Məlim. 14, 16, 17, 14, 16, 17. 18. 18, 14, 16, 17, 18. Yeah, good morning. Yeah, good morning. Demək, choose the line of derivative nouns. Tamam. Düzəltmə isimlər zərfiyəsini seçirik yəni dostlar. A variantında flava düzəltmə isim deyil, sadə isimdir, gül deməkdir. Winter sadə isimdir. Fast isə ümiyyətcə isimdir, sifətin müqayisə dərəcəsinə yüksəlmiş aldı. B variantında writer düzəltmək isimdir. Hardan bilirəm? Right felindən gəlibdir. Danger amma təhlükə deməkdir, düzəltmək isim deyil. Xatırlayırsınız ki, Namədovda bir dəyəndə belə bir başlıq var idi. Sonu er ilə bitməsinə ə, baxmayaraq sadə olan isimlər var idi əziz dostlar. Danger, men, men, finger, bax onlar sırasındadır. Made ifade sister, brother onların içərisində var idi. Deməli, P variantı ona görə bizdə düzəltmək isim olmayacaqdır. Götürmürük. C variantında Deməli, teachə gəlibdir, letə gəlibdir, robe gəlibdir. Teach sözündən teachə düzəltmişəm, amma letə sözündə sözün kökünə aiddir. D variantında thinkə, think sözündən əmələ gəlibdir. Düşünmək sözündən əmələ gəlibdir. Deməli, thinkə düşünən insana deyilir. Ə draw sözü draw sözündən əmələ gəlib. Qaydasız feillər xüsusilə keçirik. Draw, drew, draw, ə, drawn. Yaddınızda, draw çəkmək deməkdir. Draw isə çəkməcə, yəni siymə mənasını verir. Deməli, D de variantında small sözünə baxırıq, uşaqlar. Small sözündən əmələ gəlib. D de deməli. Small nə deməkdir? Kiçik deməkdir. Elə deyilmi? Ə, amma düzəltmə isim deyil. Niyə? Biz sifətləri, kiçik sifətlərdə dedik ki, sonuna r er əlavə ediriksə Bu bir sifət sifətliyində qalır, sifətin sadəcə müqayisə dərəcəsində yüksəli y variantında dance sözündən dancer, drive sözündən driver, work sözündən worker əmələ gəlibdir. Dancer rəqqas, driver sürücü və worker isə işçi deməkdir. Okay. Sonra 16-ya keçirəm. Deməli 16-da nədir? Choose the line of nouns. Sadəcə isimlər cərgəsini istəyibdi sizdə. A variantında boring çıxardır, tarıxdırıcı deməkdir. B variantında tiring çıxardır, yorucu deməkdir. C variantında representative çıxardır. Accurate, yox, əslində representative yox, attractive çıxardır. Cəlbedici deməkdir. Representative əslində nümayəndə mənasını verir və isimdir. D variantında careless tərdir, diqqətsiz deməkdir. Və E variantı düzdür. Bəzi dostlar E variantında difficulty ni difficult sözündən səhv salıblar. Difficulty çətinlik deməkdir. Difficult isə çətin deməkdir. Difficulty çətinlik mənasını verdiyi üçün isimdir. Honest sözü isə honest sözündən gəlibdir. Vicdanlı, dürüst mənasını verir və e, gördüyünüz kimi e, vicdanlılıq mənasını verir daha doğrusu. Gördüyünüz kimi isimdir əziz dostlar. Sonra davam edirik sonra 16 nə dedik? 18 var idi, 17 var idi mı dostlar? Yadımdan çıxıbdı ha. Bax olsa deyim dala qaydım. Which suffix can be added to the verb assist? Assist sözünə hansı suffix əlavə eləyə bilərik, əziz dostlar? Ee, nə yazdı? Gəl biz də səninlə. Kimsə onla. Bizə sənin Ə, salam uşaqlar. Bir dəqiqə hal-hazırda onlayn dərs keçir. Saransan adını WhatsApp-da çıxmadı, ə, qeyd çıxmadı. Qeyd edə bilmədim. İndi bir dəqiqə bu qrupa da atıram bir dəqiqə onlayn dərsinin linkini. Gözdə. Ə, i̇ndi bir dəqiqə atıram bizi sayın. Uşaqlar birinci dərsdədir. Bəzi tərəbələrimiz bayaq da dediyim kimi biraz qarışıqlıq yaşayıblar. Okay, onlara da atdım. Yəni sizin kimi 10-larla yanaşı çox həvəsli 9-lar və onlarımız da var ki, onlar canlı hal-hazırda izləyə bilər dərsə bizim YouTube kanalımızdan. Ona görə də, yəni onlardan da, yəni belə deyim də, çox çoxumuz bəzilərimiz etiraz etdi, niyə onlayn olur? Birincisi, onlaynın oflaynla gördüyünüz kimi heç bir burada fərqi yoxdur. Lövfə istəyirsiniz, qabağınızda lövfəmiz var. Dərsin izahını istəyirsiniz, hətta test bir dəqiqə gözünüzün qabağındadır, səs məş edirsiniz. Bu mənim üçün də bazar günüdür uşaqlar. Ə, mən də əlbəttə ki, nəsə bir işimi aşırmalıyam. Hər bazar bu onlayn dərsi salacağam hər bazar. Amma bir düşünün ki, yəni biz də ə, nəsə bir işimiz var, nəsə bir işimizi aşırdırıq və bu onlayn dərslər bir müəllimin boynunun borcu deyil, əksinə müəllimin sizə bir ə, necə deyim, sizin daha yaxşı nəticə almanız üçün öz vaxtından, zamanından sərf elədiyi bir şeydir. Ə, bu bir, ikincisi isə Ə uşaqlar bu dərslərin kaıdı video kaıdı da qalır. İstədiyiniz vaxt istədiyiniz səhfi başa düşmədiyinizdə geri qayıdıb təzədən baxa bilərsiniz. Bu 2, 3-üncüsü isə 8, 9, 10-cu siniflərdə onlayn sistem vasitəsi ilə bu dərsləri ən azından YouTube vasitəsi ilə izləyə bilirlər və onların da nəticələri bu minvallarla çoxalır. Onlar da bizlə birbaşa işləyirlər. Yəni buna görə də onlayn dərslər onlayn olaraq qalmaqda davam edəcəkdir. Sonra deyincəsiniz dostlar Da, assist sözünə 18 baxdım, okey. Assist sözündə o şey düşdü mənə. Assistant ola e, assistant bilər. Olurdu. Bəli, assistant olacaqdır, igidir. Bir də assistance olacaqdır. Assistance də bilsən nə deməkdir? Kömək. Assistance kömək deməkdir. Assistant kömək edən adama deyirlər. 1 və 5. Sonra növbəti Mənim 17 də var idi. 17 də var idi, qızım. Davam eləyirik. Choose the line of nouns. İsimlər zərfiyəsini seçin. A variantında interesting, əziz dostlar, isim deyildir. Sifətdir, maraqlı deməkdir. B variantında hamsı isimdir uşaqlar. Tradition ənənə isimdir. Waitress, nə deyim, nə deyirlər ona? Ofisiant xanım isimdir. Necessity vaciblik, vacib yox, vaciblik isimdir. C variantında useless isim değildir. Z C variantında C variant dedim. D variantında demeli nomadik isim değildir. E, i̇lk en azından bakabilirsiniz. Y variantında 18 isim değildir. Rəqamdır aziz dostlar. Nomadik köçer olmalıydı. Bilmiyorum. Hı, Böyle Belə çıxdı. Məsə. Amma i okay. qaçğın ismini deməyin, müəllim. Qaçğın yox, əslində köçəri, qaçğın refugee sözüdür. Yaxşı. OK. Sonra dəngəlsin, dostlar. 20-yə kimi var burada, yoxsa keçim növbətiyə. Yoxdur, saya keçirəməz, dostlar. Dəngəlsin növbətidən. 3-cü sınaqda 16. 11. O, ə, üç, 11. 11-16-ya baxırıq, əziz dostlar. Hamsa səhvdir, müəllim. 6, 6-ya baxırıq getdi. 6-dan nə deyir? Choose the noun. İsimlər zəriyəsini sadə istəyibdi sizdən 6-da. Deməli, 2-ni çıxardırsan, exciting həyecan verici deməkdir. Lüğətə ehtiyatına əsaslanır. 4-ü çıxardırsan, farther. Uşaqlar, father deyil ha, farther de. Yadınızda far sözü, eee, bizim ə, sifətin müqayisə dərəcəsinə yüksələndə ə, kökündən dəyişərək yüksəlirdi. Xatırlayırsınız? fast var idi. e, ee, far var idi onlar sırasında, maç var idi onlar sırasında. Yani e, fast derim, estağfurullah. Bir de saniye. E, ee, bir de saniye. Hayda. Yatlaşım getdi. Hayda. hal hazırda amnijiye yaşayıram. <laughs> bir saniye, bir saniye. şey, big, estağfurullah. Ə biçə şey, big dərimə əslaflar bad var idi, good var idi. Deyirəm axı, yaddaşım mən mənə nə oldu, nə baş verdi mənə. Deməli, bad var idi, good var idi, onun sırasında par var idi, match var idi uşaqlar. Ə kökündən dəyişirdi, xatırladığımız kimi. Farder də də farther, further olaraq dəyişə bilərdi. Farder məsafəyə uzaqlığı bildirirdi. Further isə həm zaman, həm də məsafəyə uzaqlıq verirdi. Yəni qısa desəməy istədiyim, farther bizdə ə sifətin müqayisə dərəcəsidir. Elə deyilmi? Ə ona görə də o sifət olacaqdır. 2-dir, 4-dür, sifət olacaqdır. Bizə sifət olmayanlar lazımdır. Bir də 6 cloudy. Cloudy də bloodlu deməkdir. Deməli 2, 4, 6-nı çıxardıram. Painting şəkil deməkdir. Building bina deməkdir. Danger isə təhlükə deməkdir. 1, 3, 5 bizim digər variantlarımız oldu, isimlərdir cərzəstir. Sonra 11. 11-lə davam edirik. Deməli Deməli, choose the words with the suffix men. Şələri, ment. Uşaqlar, ment yadınızdadırsa, document, monument, ə, instrument, parlament ə, sözlərində Beş menti sözü. ə, sözün ə, sonuna əlavə edirik və sadə isim düzəlir. Dağ dostlar onlar sadə isimdir. Ment yani sözün kökündədir. Bir də bəzi sözlər var ki, onlara ment əlavə edirik və düzətməsin düzəldirik. 2-yə baxıram. Agreement razılıq deməkdir. Development inkişaf deməkdir. Movement ə, deməli ə, hərəkət mənasını verir. 2-dir, 4-dür, 6-dır bizim düzgün cavablarımız. Old neighborhood ola bilər. Martyrhood da səfələmirəm, solo. Invention ola bilər. Ə e, gördüyünüz kimi 2-dir, 4-dür, 6-da mentlə tamamlanacaq, cəzm ism olacaq. Sonra 11 11-dən sonra 16 deyildi deyəsən, elə deyilmi? 16 deyildi, elə dostlar. 16 hə, mənim mən dedim. Okay, choose the line of compound nouns, mürəkkəb isimlər zərfiəsini seçirsiniz. A variantında schoolyard, school və yard sözləri ilə nömrə yarilibdi. Classmate 2 dən sözlərdən əmələ gəlir, amma mountain ə iki sözdən əmələ gəlmir. Sadə isimdir, bəli. P variantında, eee playground, playground sözlərindən, homework, homework sözlərindən, a grandson, a grandson grand, da bəli, grandson sözlərindən əmələ gəlir. Nəvə mənasını. Ayda, müəllim, bunu tapa bilmirəm. Bu yazım nəvə çıxdı tərcüməsi. Qütə Azər... sonu ayda deyil. Siz Azərbaycan dilinə baxırsınız da. İndi gəlin belə bir şey deyim. Butterfly sözü Azərbaycan dilində kəpənək deməkdir və sadə isimdir amma ingilis dilində o mürəkkəb isimdir butterfly sözlərinin əmələ gəlibdir. Azərbaycan dili mənası ilə baxmayın. İngilis dilində o, onları ayırə bilirsizmi? Onla baxın. Onu ayıra bilmədim. Düzdür, qoyun, yəni şey, buca, şey, şey, buca, bəli. Sanda oğul mənasında. Ha, sonda nə var? Ha, oğul. Bəli. Neşin? C variantında məsəl üçün çıxardan palacedır, saray deməkdir. Palace, D variantında yana. çıxardan sentence cümlədir, cümlə bəli. Happiness də var. E variantında yana. çıxardan happiness də xoşbəxtlikdir. Düzəltməyisiniz gördüyünüz kimi. Sonra hmm. deyincəsinə çıxılar. 18? 18. <laughs> 18 19. 18 və 19. Getdi. Choose the line of compound nouns, mürəkkəb isimləri seçin. A variantında ə, dostlar mistake sadə isimdir, səhv deməkdir. B variantında hospital sadə isimdir, xəstəxana deməkdir. C variantında darkness düzəltmə isimdir. Bizə mürəkkəb isim lazımdır. Darkdan darkness düzəlibdi, qaranlıq deməkdir. D variantında neighbor sade isimdir. Neighbor sözü sadedir. Bəli. Y variantı düzdür bizdə. Farmhouse, ferma evi, çiftlik evi türkler demiş. Ee, firework, fire ve work sözü. Fişenç mənası mı? Fikir verin. Fişenk də Azərbaycan dilində sadə isimdir. Amma ingilis dilində isə bu mürəkkəb isim olacaqdır. Sunrise isə sun və rise sözlərindən əmələ gəlibdir. İki dənə tərkibində gördüyünüz kimi söz vardır. Değil mi? ə sonra 19-la davam edirik. Ə, 19 Kimsə 19 dedi də, elə deyilmi? Bəli, mən dedim. Aha, 19-a baxırıq. Deməli, compound noun-dur. A variantına baxıram. A variantında ə, deməli ə, bizdə vegetable compound deyildir. Mürəccəb. B variantında umbrella mürəccəb deyildir. C variantında backpack mürəkkəbdir. back və pack sözlərindən əmələ gəlibdir. bel çantası classroom mürəkkəbdir. class və room sözlərindən əmələ gəlibdir. headache mürəkkəbdir. head və ache sözlərindən əmələ gəlibdir. D variantında movement move hərəkət etmək felindəndir. E variantında özdə movement düzəltmə isimdir, belə deyim sizə. ment şəkilçisindən əmələ gəlibdir. E variantında deməli composer composusundan əmələ gəlibdir. Deməli, birləşdirmək, düzəltmək, yaratmaq ə, mənasını verir. Bəstələmək və yaxud da bəstəkar mənasını verə bilər composer sözü də 19-da Edir, əziz dostlar düz olaq. Və sonra mə komposer sözü hansı sözün birləşməsinə əmələ gəlib ki? Compos ilə r-in söz yoxdur. Düzəltmədir, bəli. Bizə nə lazımdır? Mürəkkəb lazımdır. Dur mürəkkəb də dedik C variantıdır da. Baktak. Şey Okey. Sonra. Deneyin dostlar. 20. Burada bitti. 20 bu test bitti. Keseriz nöbeti testi. 4. gediptir. 5. ile devam edeyim. Buyurun. 4. 4. 4. 4. 4'e bakır uşağılar. 4 dənə deyək 100 dollar of singular nouns, təkdə olan isimləri cəriyəsini seçin. A variantında women cəmdədir. B variantında scissors, woman qadınlardır. Woman women olur gördüyün kimi. B variantında scissors cəmdədir, qayıtçı mənasında. C variantında bizdə cəmdə olan tək shelvesdir, rəfləri deməkdir. D variantında Ə, hamsə təkdədir. Pollution çirklənmə. Ə, özü də salmensimdir. Street küçə. Salmən. Yo yo, Poltre orada. Poltre Germanşən başlayır. Poltregentry reaches closest. Hər zaman cəm olan isimlər sırasındadır. Xatırlayınsa topla isimlərdəndir. E variantı düzdür bizdə. Gymnastics iz ilə bitən isimdir. Elə deyilmi? Təkdədir. Kitchen mətbəx ə, təkdədir. Glass şüşə təkdədir. E variantı düzgün variant oldu. Bəli, puluq, artıq məna oxuduğunda cəm. Niza. Bəli, artıq məna oxuduğunda həm cəm də cəm ola bilirdi. Hə, bəli, yox, glass glasses desən o zaman cəmlənə bilərdi. Yəni eynə eynək mənasında. Bəli, glasses o zaman cəm ismi olardı. Hə, çox sağ ol. Okay, buyur, hoş todayıq. Növbətə deyən gəlsin. Test-test uşaqlar, rəhmətin dinləmə işləmə. 15. 15-16. 15-lə davam edirik. 15-də nə deyir? They did choose the sentences with the noun in the plural. Cəm də olan isimlər cərgəsini seçin deyib, iztirazlı dostlar. Deməli, birdə nədir? Birdə deyir ki, trees lose their leaves during cold months. Trees var orada, cəmdir, leaves var orada, cəmdir. Bizdə nə lazım idi? Tək cəmdə olan isimlər cərgəsi lazım idi. Months də orada cəmdir, gördüyünüz kimi. Aylar deməkdir. Yarpaqlar deməli soyuq aylarda, yox, ağaclar soyuq aylarda yarpaqlarını itirirlər. 1 Burda hamsı gördüyünüz kimi cəm də oldu. 2-yə baxıram da child so eddie across the road. Burda child təkdədir, eddie təkdədir. Baxmayaraq ki, orada həm the, həm eddie ola bilərdi, amma biz burada bunu tək olaraq götürəcəyik, çünki önündə a/an artiklu vardır ə deməli rota təkdədir 2-ni götürmürük 3-ə baxıram grand parents cəmdədədir stories cəmdədədir kids cəmdədədir grandparents always tell stories to kids ə deməli nənə babalar hər zaman hekayələr danışırlar uşaqlara 3 düzdür deməli 4-də problem nədir news var orada təkdədir gördüyünüz kimi earthquake var təkdədir 5-ə baxıram Des statistics is a branch of mathematics. Burada sonu iz ilə gələnlərin hamısının tək olduğunu demişdim sizə. Xatırlayırsınızsa, bizə də nə istisnası ola bilərdi? Ə, topics sözü. Bəli, bir də ə, lyrics sözü ola bilərdi, amma bunlardan başqaları Hər zaman tək tədirlər. 6da children cəm dədir, əziz dostlar. friends cəm dədir, əziz dostlar. hours cəm dədir. Children played with their friends for hours. Uşaqlar öz dostları ilə saatlarla oynadılar. Bu arada zamanlar mövzusunu keçmişdik. Təzə keçdiyimiz və özüdür, fel eda la və olunubdu. Yəni felin ikinci forması istifadə olunubdu. Xatırlayırsınızsa, bu past simpledir. Keçmişdə oldu, bitdi, tamamlandı. Uşaqlar saatlarla oynadılar. Oldu, bitdi. Ə sonra, əziz dostlar, deməli 15-i keçdik. Deyən kimdəsə 16 var idi. Səhv eləmirəm. Sələ değilmimi? Demə ha, -ə ə o belə. Məliməyə baxaq. Orda niyə A o variant olmu? 13-ə baxır. Kimdir bu danışan? Kimdir onu deyən? Kimdir danışan orada? Vüsala. Vüsala qızım. Deməli, "Choose the nouns in the plural." Cəmdə olan e, isimlər istəyibdi Vüsala. Demə Vüsala, səsin nəyə məq? fərqli gəlir e mikrofonda? Değil mi Ali? De, bir bakıram. E, kızım ne, ne, olmadı dedim. Bir de saniye eşitmedim. Hansı variant sen variantın idi? A variantı. A variant sen variantı. 3'ü götürmüştün. People düz götürmüştün. Kisi götürmüştün. Düz götürmüştün. 5 de karası götürmüştün. Düz götürmüştün. Yani sen variantın düzgün variantı. O ne demek? A olmalıdı Elbette <laughs> ki. Hostess təkledi. E, demel physics təkledi. News təkledi. A da kızım orada. A Hı. Ha, sen düz yazsın. Hal aldı. Hurra, <laughs> Deməli, sonra ə, 16 ilə davam edirik. Ə, 16-da səhv olan var idi, elə deyilmi 16-da? Deməli, Bəlid. choose the sentences with the noun in the plural. Zamdolans simlər dairəsina baxıraq əziz dostlar. Deməli, 1-də hostess was very kind and hospitable. Burada hostess, ə, gördüyünüz kimi, təkdədir. Very kind təkdədir. Baş üstə. Bizə danhətinə isimlərdir. Bitanoun in the plural. Cəm də olan isimlər olsun. Birincisi getdi. İkincisində burda cats are running after the mice. Mice də mausun qatrlayırsınız. Cəmlənən versiyasıdır. İki düzdür. Sonra 3-ə baxıram. The boys caught five fish. Fish bilirəm ki, tək cəm eyni olanda önündə rəqəm gəlibdi. Five. Deməli cəm olaraq isim olaraq götürəcək. The boys caught five fish. Oğlanlar 5 dənə balıq dullar 3 deməli bizim düzgün variantımız olacaq idi. 2 düzgün variantımız olacaq idi. 2 3-lə başlayırıq. Variantlara baxıram, hansı var? Bir də 5-imiz vardır. David made great progress in the mathematics. Yox. E, yox, yox. Can you help me move these boxes? These boxes gördüyünüz kimi cəmdədir. Bəli. 2 3 5 götürüləcəkdir. Düzgün variant o, Lara qəriz dostlar. 4 də e, gördüyünüz kimi egg tək tadır breakfast təkdədir. 6-da Progress Mathematics hər zaman təqəllən siniflər sırasındadır. Sonra görə yeah, 19-a baxaq də yazanmamışam amma 19-a baxırıq. Okay, 19. Deməli, choose the correct sentences düzgün cümlələri seçin. A çox maraqlıdır. There is a few deer and oxen in the pros. Baxın, artıq biz xəbərləri də öyrəndiyimiz üçün bunları daha yaxşı həll edə bilərik. There is is ə, uşaqlar cəm fel ilə istifadə olunur. Ə, cəm isimlə istifadə olunur, yoxsa təklə? Is cəmdi, təkdir? Belə deyim. Təkdir. Təkdir. If tək, tək, tək. you dir. Dirmən bilirəm ki, kökündən dəyişəndə elə deyilmi? Kökündən dəyişəndə yox, tafla tək-cəmi eyni olan, sorry. Tək-cəmi eyni olanda elə deyilmi, dir? Bu tək-cəmi eyni olandsa, mən bunun tək və cəm olduğunu hardan bilməliyəm? Önünə baxmalıyam. If you-nu görürəm. If you cəmdədir. Deməli avtomatik olaraq, ə, yəni cəmlərlən istifadə olunan quantifiers. Deməli avtomatik olaraq deyir, orada cəm nəzərdə tutulubdur. Deməli o zaman orada, okay? ə, "there is" olmaz da orada, okey? Eh, there is or there are a few dilər var. B variantında there are verilibdi. A veri, few-nu veribdi, amma "the" əlavə elibdi. Mən də biləm ki, "a" dilər, "the" dilər eyni olmalı idi. Yəni tək də, cəm də eyni olmalı idi. "s" qəbul edilməməli idi. C variantına baxıram. There are some dilər Burada bir problem görmürəm. Zerar gəlibdi. Bəli, sam da xatırlayırsınız özündən sonra gələn cəm özündən sonra gələn salanın ismi cəmləyirdi. Pran almandan keçmişdik. Özündən sonra gələn salanın ismi cəmləyirdi. Bəli, sam burada deerə cəmləyibdi. There are some deer olubdu. Bir problem yoxdur. Və cəmlədiyinə görə s şəkilçisi zaten deer s şəkilçisi qəbul etməzdi. C ona görə düzgün variantdır. D variantında yenə many mini gəlibdi. Menidən sonra gələn salənsin cəmlənməli idi. Deməli dir orada cəmlənmibdi. Amma there isdən istifadə olunubdu. E y variantına baxıram. I saw a lot of deers. Burada deers cəmlənməməli idi, dostlar. Çünki zətfət cəm şəklitsiz qəbul eləyə bilməz. Tək ki, də cəm də eyni olmalı idi. Aydındır, dostlar? Sonra növbətə dən gəlsin. 20 var məndə. 20. Okay. Baxırıq. Bu Samirənin səsinə oxşuyurdu. Düzmüdür? Bəlim, bəli. Bəli, Bar dərdimdə de, yavaş-yavaş, asta-asta danış. Choose <laughs> the correct sentences. Tamət düzgün cümlələri seçin. A variantına baxıram. The farmer looked out of the window and saw a deer. Yenə deerdən söhbətcədir. Ə e, dietə bir problem yoxdur. Nə deyirdi? Düzgün cümlələri səsində. Farmer der pəncərədən baxdı və bir maral gördü. Bir maral ola bilər, bəli. Eyn article D variantında Farmer looked out the window and saw so, two deer. Deer səmlənirdi. Olmazdı. Sever, şey, sənin fikrincə almadım, Yusif. Yoxalacağam bəli. Bir çə baş. Dərsin videosunu yazsın, göndərəcəm dərsdən sonra. Ona baxar, deyə mütləq baxsın da eləsinə. Özüm də deyəcəm, düzdür? Amma o mütləq eləməldi. The farmer looked out of the window and saw two oxs olmazdı. Uşaqlar two oxs də var idi. Bəli, bəli. Oxs oxs olaraq kökündən cümlənirdi. The farmer looked out of the window and saw an oxs səftdə. An ox olmaz idi orada. Oxsun kökündən cümlənibdi. The farmer looked out of the window and saw some deers də olmaz. Niyə deer s şəkilsi qəbul etməs? uşaqlar onlaynın nə problemi var? Bax baxın da, yəni nə bilim, bilmirəm, nəyə görə onlayn də çox problemi yaradıb, dərədəsiz. Onu anlaya bilmirəm. Nə problemi var bu onlaynın? Yəni evinizdə oturmusunuz, səliqəli şəkildə, çayınızdan, çörəyinizdən içib dərsinizə keçiririk də belə pis xıxmasın. Nə fərqi var? Yəni ya orada gəldim mən sinifdə dedim, ya burada dedim. Yəni testi də bir dəqiqə gözünüzün qabağında görürsünüz. Hətta gəlməyən tələbələr belə təzədən qoşulub baxa bilərlər, yəni bu qədər üstünlüyü var da. Demirəm ki, bütün dərsi onlayn keçə. Əlavələrdir bir də nə. Deməli, dincəsin. 3. 3-ə baxıram. 3-də nədir? Choose the line of countable noun, silent simlər dərəcəsini seçin uşaqlar. A variantında shelf, silent simdir, amma wit silent isim deyil, əziz dostlar. Deməli, wit Şey deməkdir. Nadirə rönadna. Burda e, silent isim deyildir. B variantında traffic sayılmayan isimdir. C variantında süp sayılmayan isimdir. D variantında hamısı sayılır. Bəli. Person sayılan isimdir, insan deməkdir. Dear e, təcridzamə en olan, bəli, sayılan isim deməkdir. Box qutu e, mənasını verir, sayılan isim deməkdir. Deməli, evdəkilər də biz biravr elə bu WhatsApp-ın gələn mesajını burada baxırıq. Deməli, <laughs> demə, D variantı, C variantı. E variantı burada, ə, deməli, səhv variantı, çünki orada wealth vardır. Health, wealth. Sağlamlıq və var dövlət hər ikisi sayılmalı əhəmiyyətli əşyalarıdır və hər kəsdə insan üçün vacib olan şeylərdir. Amma ilk olaraq health gəlir, sonra wealth gəlir. Yadda saxlayın ərzava. Sonra dincəlsin. Then ya, əziz dostlar. On, on var mənim. On, onun özü var, qəşəng olsun, çox gözəl. Onda nə deyib? Two the countable noun. Sayla isimləri istəyibdi bizdən əziz dostlar. E, mən bir də nə görürəm? E, bir də brush görürəm. Brush sayla isimdir. E, brush iki məna da ola bilər. Fırça mənasında, e, sayla isim mənas, yox, fırça mənasında sayla isim mənasını verir. Ə bir də saf etmirəmsə bir də nə deməsi vardı onda sayılmayan olacaqdı. Biz də sayını bir də testə baxım. E, frog silencemdir. Bizə nə lazım idi? Silence simlər lazım idi. Deməli, ondan sonra brushi götürürəm, götürsəm, frogu götürsəm, 1 2-ni götürdüm. E, furniture silencemdir. Advanced economics silence. Voice silence olacaqdı. 1 2 5 varmı? B variantı. Bəli, 1 2 5 var ə brush də fırçadır, frog də kurbağadır, voice də səsdir, silent də maraqlıdır, səs də sayılır, bəli, voiceless deyə bilərlər. Economic sonu - sənə bitdiyi üçün sayılmır, fənada olduğu üçün advice sayılmır, məsləhət deməkdir. Furniture sayılmır, mebel mənasını verir biraz da olsa. 1 2 1 da 5. Sonra 19-a baxın da mənim. Aha, baxarız, qızım. <coughs> 19'da ne görürüm? Oy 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 bir saniye. 19'da ne görürüm? Değil ki choose the line of countable now. Salen simler dergesini seçmemizi isteyibdi. Bizden aziz dostlar. Rain salimi yandı. B variantında e, geography salimi yandı. C variantında e, demeli Deməli, C variantında hamısı salə isimlər sırasındadır. Floor döşəmədir. Mətbux floor-u o biri floor-dan fərqli almayın. F L O O R vardır. O, ə, nə deyirlər onun adına? Şey deməkdir, un deməkdir. O salə isimdir. Amma burdakı floor salə isimdir, çünki döşəmə mənasını verir. Bu döşəmədir, o undur. U ilə yazılan und, okey. Impression təsirat. Bunu da siz hardan görə bilərsiniz? Impression sözündən cloud sözünün saylan olduğunu hardan bilə bilərik biz. Cümləyə Umud və yenə dediyim kitabdan səhifə 33 idi səhv eləmirəmsə, orada cloud, impression, dream, wish, hope, star normalda salmıyana bənzibi amma salan isimlər sırası göstərilmişdir. Onlar sırasında impression da var idi, cloud da var idi. Onlar ona görə də C variantının hamısını Biz sayacağıq, əziz dostlar. Impression təəssürat clouds of blue deməkdir. D variantında salmon isim vuldur, yun deməkdir, material adıdır, material adları sayılmırdı. E variantında news salm isimlər sırasındadır. Son hecə bitməsinə baxmayaraq newsdur, billiardsdur, dominosdur, salm isimlər sırasındadır, xatırladığınız kimi. Sonra Burada bitdi, uşaqlar. Tamam Ədriyosuman. Sınaq, deməli, 7-də deyin gəlsin. Sınaq 7-də. Müəllim. Buyurun. Necə? Məni büsbətmətməyə Lots of, lots of, bir də a lot-un fərqlərini deyə bilərsiniz? Aha. Bir dəqiqə. E, lots of, lots of, bir də a lot bah lot of deyilən bir anlayış yoxdur ingilisində. Unut bunu. Lot of deyilən bir şey görənməz. Bu getdi. A lot of lots of hər ikisi də eynidir. Heç bir fərqi yoxdur. Okay. Yəni a lot of nə də lots of-dur. Okay. Aha. Deməli. Sonra bir də nə qaldı dedin qızım? A lot a lot. A lot isə zərfdir, okay? Zərf. Bəli. Yəni nə deməkdir? I work a lot. Mən çox işləyirəm. Necə nəzər işləyirəm? Çox işləyirəm. Yəni işləməyimizi təsvir edir, okay? Yəni mən burdan ondan sonra isim gətirə bilmərəm. A lot e, book deyəm-aram. Okay? Olmaz a lot. Aydındır, qızım. Bəli, bəli, çox sağ ol mənim. Buyurun, buyurun, xoşdur. Sonra davam elik, növbəti Burda 7-də "then" gəlsin. 9. 9-a baxdıq. Deməli, 9-da görək nə görəcəyik. Aha, burda "it is"-ə baxacaqsınız. "It is" təkdici cümlədir uşaqlar, "is" ümumiyyətcə. Bu əslində exclamatory sentence, nida cümlələri mövzusuna gedib giribdi məsələ. Amma ümumiyyətcə "it is" təkdici cəmdir, onu soruşur. Təkdim. Təkdir, elə deyilmi? Əla. It is tək olduğuna görə, deməli, dostlar, bizə tək lazımdır aşağıda. Okay, diqqətli olun. Deməli, e, lovely song. Tamam, bunu götürə bilərdim, gözəl musiqi. Amma silent tək ismin önündə nə gəlməlidir? Song silent tək ismdir bu barada. A artikl gəlməlidir, deyil. elə deyilmi? Var mı A artiklının öndə? Yoxdur. Yox. Bəli, 2-yə baxım a sweet music. Music salanda salmıyanda. Albetə ki salmıyanda. Öndə an artikl ocağı var mə? Gəlmaz. 3-ə baxıram. Difficult jobs. Çətin işlər. Çətinlik. Bəli, işlər cəm. E, və Hı -hı. mən görürəm ki, it is təkdədir, burada isə cəm gətiribdir. An interesting film. Maraqlı bir film. Bu olur da mə? Olur, götürə bilərəm. E, little slices of lemon itizə görə oflu birləşmənin birinci tərəfi önəmlidir slices cəm dır little slices götürə bilmərik getdi səhvdir altı da important news-u götürə bilərik çünki salmon isminin isim, önündə a/an article-ın olmasına ehtiyacı yoxdur tək də lazımdır salmon ism də təkdir deməli an interesting filmdən important job bizim düzgün variantımız oldu 4 və altə və o da a variantına verilmişdir sonra Ay məmsal. Buyurun, xoşdur. Növbətə 10. On. Ona baxıram. Deməli, they are. They arencəmdə olduğunu görürəm. A lovely ofdan birinci tərəfə baxıram. Ofdan birinci tərəfin təkdə olduğunu görürəm. A lovely pair getdi. 2-yə baxıram. Handsome men görürəm cəmdədir. Elə deyilmi? Ə avtomatik olaraq men cəmdə olduğu üçün Ə, mən bunu ə, deməli düzgün variant kimi götürürəm. What handsome men they are. Onlar necə də yararlı kişidirlər. Deməli bir düzdür, ə, bir səhvdir, daha doğrusu iki düzdür. 3 oxlu birləşmənin birinci tərəfinə baxıram. Pieces gördüyüm kimi cəmdədir. Cəmdə. Ola bilər, bəli. Sonra 4-ə baxıram. A strange person təkdədir, götürülməz a brave police a brave police ifadəsinin özü düz deyil. Çünki biz siz nə edəcəyik? Polis hər zaman cəm olan isimdir. Önünə a e artiklu qoyamaran kimə? Deməli burada useful pieces of düzdür. Bir də handsəm mən düzdür. 2 3. Sonra dangerous şurala. Oncaya baxaq da də müəllim. Neçəyə? 12. 12. Okay. 12-də nə görürəm? <coughs> Deməli, what you have both. Deməli, burada əslində elə mətndə baxsasaz, mətndirmi əsla, ABCD-yə baxsasaz, düzgün cavabları görərdiniz. A, ə, a variantında furniture salmayın simdi, önündə a artiklı cəlibdir, olmaz. B variantında furniture cümlənməyə çalışıbdı, olmaz. C variantında yenə furniture cümlənməyə çalışıbdı, olmaz. D variantı düzgün ifadədir expensive furniture. E variantında furniture salmıyən isimdə önünə a e artikl gətirməyə çalışıbdı, olmaz. Sonra Xəbər, ümumi bir dəqiqə hal-hazırda dərsdə 10 nəfərlikdə, elə deyilmi? Əla. Tamam. Gözlədiyimdən az. Sonra deyincəsin növbəti. Deyin görəy. <laughs> Yoxdur 20-yə qədər. Tamam. 8 də keç elə getdi. 9. Buyurun. 9-dan deyim. Nəsə deyənincə 9:05. 9:05-ə baxıram. 9 da 5 dənə görürəm deməli. 4 yazılıb 5. Bu, bu rəqəmləri düşmüyüb məndə. Nəysə 5 bu deyə yəqin ki. Choose the correct variant. Düzgün variantları seçin. Child kökündən dəyişəndə, kökündən dəyişənlərdə apostrof istifadə olunurdu. Apple's case-də bir səhv də ona görə. 2-də woman kökündən dəyişəndə, əziz dostlar, apostrofdan istifadə olunubdu, düzdür? 3-də Deməli, man the audience samfələmirməm səhv Səhələ, deyilmi? Çox gündən dəyişəndi. S apostrof istifadə olunubtu, amma apostrofə olmalı idi. 4-də sportsman kökündən dəyişəndi. Apostrofes düzdür. Demə, 2 düz oldu, 4 düz oldu. Children kökündən dəyişəndə apostrofes düzdür. 2 düzdür, 4 düzdür, 5 düzdür düzdü uşaqlar. 2 4 5 D variantı. Sonra Növbətə baxaq da məndə. Neciyəm? 8 8 Orda niyə D variantı olmur? Baxaq, gə söhbəti həll eləyək. Deməli, choose the correct variant, üçün variant seçin. The Wilson's uh, apartment. They article-ı gəlibdi. Wilson cəmlənilibdi. Apostrofeş qoyulubdu. A variantında heç bir problem görmürəm. Wilsonların apartamenti düzdür. D-də niyə olmaz? V-dən sonra white gəlibdi, soyadıdır. Soyadıdırsa, deməli bütün ailəni nəzərdə tutur. Cəmlənməli idi white soyadı, amma cəmlənməyibdi. Deməli avtomatik olaraq D variantı məs buna görə səhvdir. B variantı səhvdir. Mr, Mrs gələndə demişdim ki, apostrofə istifadə olun, çünki tək bir insanla bəss eləyir. E variantı ona görə səhvdir ki, the artiklından sonra Stanford cəmlənməli idi, cəmlənməyibdir. Aydındır, dostlar. Sonra 11 müəllifə 11 9 9-a baxaq da. 9-a baxırıq. Choose the correct variant, düzgün variant seçin. Ə bir də the article-dan sonra black gördüyünüz kimi soyadıdır, cəmlənməli idi, cəmlənməyibdir. 2-yə baxıram. Mr. Jackson's neighbor. Düzdür. Cənab Jackson'ın qonşusu demişəm ki, Mr. Mrs. gördünüz apostrofəsdən istifadə olunacaqdı. 2-yə baxıram. The article-dan sonra Smith cəmләнməli idi ki, cəmələnibdi. The Smiths-ə Smithlərin ə, qonaqları. Deməli 2 düzdür, 3 düzdür. 4-ə baxıram. Miss Mrs. The, Mr. Mrs. gələndən sonra apostrofəsi olmalı idi. Yox, olmayıbdı. 5-ə baxıram. The article-dan sonra gələn willmut cümlələnməli idi. Bəli, Willmutların bağçası cümlələnibdir. Deməli 2. Jackson's neighbor düzdür. 3. Smith's garden guests düzdür. 5. The Willmut's garden düzdür. Sonra 9 7, 9-dan sonra neçəsə dediniz uşaqlar? Sağ xatırlama. 11-ə 11 baxırıq. 11-də nədir? Tüzlə correct variant üçüncü variant seçinibdir five-dan sonra gələn day cəm ləhnibdi. Bəli, zaman, məkan bildirənlərdə adi isimlər kimi, canlı isimlər kimi düzəlirdi. Xatırlayırsansızsa, canlı isimlərdə biz baxırdıq. Deməli, e, silent tək idisə, e, o zaman apostrof, cəm idisə es apostrof istifadə olunurdu. Burada cəm idi, five gəlibdi. Es apostrof istifadə olunubdu, bir düzdür. İkiyəyə baxıram, "a week holidays" həftə. E, "a" article-dan sonra "week apostrophe-s" istifadə etməli idim. Üçə baxıram. Two-dan sonra gələn months cəmlənməli idi. Cəmlənməyibdir gördüyünüz kimi. 4-ə baxıram. A years experience 1 illik təcrübə. Gördüyünüz kimi bu cəmlənipti. Cəmlənmək haldadır. Ola bilər, bir problem yoxdur. 1 illik təcrübə deməkdir. 5 days düzdür. Ondan sonra two şey a years düzdür. Ə 5-də isə f-dən sonra gələn wick cəmlənməli idi. Cəmlənibdirmi? Yox, cəmlənməyibdir. Ə deməli bizim düzgün variantımız olacaq idi 5 days, bir də years, 1 4, yəni C variantı. Sonra dostlar 13. Onu isə davam verəy choose the correct variant. Düzgün variantlar isə 3 months, rent. Uşaqlar 3 aylıq ə kirayə deməkdir. 3-dən sonra ay cəmlənibdir. Düzdür. 8 hour 8-dən sonra gələn hour cəmlənməli idi. Cəmlənmibdir. 5-dən sonra gələn minute cəmlənməli idi. Cəmlənibdir. N artiklından sonra gələn year tək də olmalı idi. Tək halındadır. Demək 1 düzdür, 3 düzdür, 4 düzdür. 2-dən sonra gələn mile cəmlənməli idi. Cəmlənməyibdi. Deməli 1, 3, 4 bizim düzgün variantımız idi. A variantı. Sonra İki niyə olmadı? Kiməllə məbəx. İki niyə məlim. olmadı? Çünki eight-dən sonra gələn hour cəmләнməli idi. Eight hours. Axı, ə, canlılar kimi düzəldirik. Cəmdədirsə deməli cəmләнməliyik. Amma cəmləndirməyibdi. Eight-dən sonra gələn hour-ab cəm. Hə, burada s apostrof olursa. Bəli, bəli, qız. Hə, dilimə. Okay, ala, sonra getdik. Ə, <coughs> sonra sınav on Sınaq 10-a qədər varmı? Yoxsa Sınaq 10? Yoxdur. Sınaq 13-mdir. Sınaq 10-da 13-ə baxırıq. Sınav... 15-ə də baxarıq da. Bəli, baxarıq, sizin xətrinizə də əsət olarmı. Deməli, 13-ə baxıram. The article after room is on the side of Clark. <laughs> Şora PDF-də biraz çox pis düşübdü. Ə kimdə kitab varsa, əgər mən başa düşməsəm deyən ordan kimi. Kömə... Ay yo, belə başa düşdüm. Yo, getdik. V-dən sonra görürəm, woman kökündən cəmələnəndə apostrof əs ilə düzəlibdi, düzdür. Men həm s əlavə eliyibdi, həm apostrofi əlavə eliyib, həm bir dənə də s əlavə eliyibdi. Özündən Amerika kəşf olunubdu, amma bildiyim qədərilə 15-ci əsrin sonlarında bu iş Kristofor Kolumb tərəfindən həll olunubdu. Onla görə də 2 olmayacaqdır əziz dostlar. Elə bir şey incəsində yoxdur. S olsun, apostrof olsun, S olsun. Kökündən dəyişənlər də əlbəttə ki. Yoxdur belə bir şey. 3-ə baxıram. Childs ə, burada child, children, eee apostrof S vasitəsilə düzəlməli idi. Kökündən dəyişibdi. 4-ə baxıram. Yenə child children apostrof əs vasitəsilə düzəlməli. Kökündən dəyişibdi. Amma boys da ola bilər. Boys kökündən dəyişəndə bir problem yoxdur. Oğlanların otaqları Qadınların otaqları 1 və 5 düzgün variantdır. The boys room is on the second floor. Oğlanların otaqları ikinci mərtəbədədir. 1, 5 bizim düzgün variantımız oldu. C variantı. 11-ə baxa bilərsiz, müəllim. Baxa bilərik, niyə baxmırıq ki? 11-də nə görürəm? Our neighbors are waiting for us. Bizim ə, qonşularımız bizi gözləyirlər. Və Burda in my parents house bir problem yoxdur. Mən valideynlərimin evlərində, mən valideynlərimcə ola bilər. Apostrof qoyaram. House deyirəm, bir problem yoxdur. İki səhvdir. In the brown yard-da the artiklı var deyə brown cəm lämələnməli idi, çünki soyadı bildirirdi, cəmi bildirirdi. 3-ə baxıram. In the children's room bir problemi yoxdur. Uşaqların otağında uşaqlar köçünən dəyişən apostrofesdən düzələ bilər. 4-ə baxıram. At my sister's birthday party. Mənim bacımın ad günü partisində bir problem yoxdur. Apostrofes gəlibdir. Birthday gəlibdir. Party gəlibdir. Bir problem görmürəm burada. 5-ə baxıram ə uh, in mrs uh, smith uh, mrs varsa mr varsa apostrofe olması olmalı dostlar çünki bir insanı bildirir. Deməli burada bizim düzgün variantımız oldu 1, burada düzgün variantımız oldu 3, burada düzgün variantımız oldu 4. 1 3 4. Elə bir, bir variant var mı? Bəli, var. B variant. Necat müəllim, 12-ci sualda siz boys ə, axı boys cəm deyil bu da. Necədir? Oğlanların otağı. Boy, əlbəttə e, Apostov S olmalı idi. Apostovdan əvvəl olmalı deyil də axı S. Yo, niyə olmasın ki? Oğlanlar çox ola bilər, otaq tək ola bilər. Çoxlu oğlan bir otaq ola bilər. Yəni e, xüsusilə də tələbəliyindir. Hə, Bəli. Hə, yəni hə, hə. olmasın ki. Yəni burada ikinci tərəfin cəm olması sizin üçün əhəmiyyəti yoxdur. Roomun cəm tək olmasının əhəmiyyəti yoxdur, Vəli xanım. Əsas odur e, boy ə deməli təklimi cəmdirmi tək qəbul edə bilərmi cəm qəbul edə bilərmi ona baxacağıq. OK, buyurun. Sonra 12-yə baxaq Aməlin. 12? Bəli. 12-yə baxaq. Niyə baxmırıq? Ki, biz baxırıq da 12 elə. Our house is next to house. Deməli the article var, Smith cəmlanıbdı, bir problem yoxdur. 2-yə the article var, Smith cəmlanmıbdı, elə problem özüdür bu. Ya andə artikl varsa Smith cümlələridir. 3-ə baxıram. Miss, Mr. Mr. Brown, Mr. Mrs. Olde Brown cümlələrində apostrof istifadə olunur. Niyə də olmasın ki. 4-ə baxırıq. Mr. Browns deyim ki Mr oldu, Mrs oldu apostrof istifadə eləyəcək ki, burada istifadə eləməyibdi səhv. Peşə baxıram. Misses Brown, yenə deyirəm, apostrofezdən istifadə eləmiyibdi, səhvdir. Mr dedimsə, Misses dedimsə tək adamlar istifadə olunur. Cəmə ehtiyac yoxdur. Soyada na vaxt cəmләнər, yalnız önündə the artiklı istifadə olunmasa bütün ailəni bildirdiyi halda. Deməli, burada düzgün variantı oldu 1, burada düzgün variantı oldu, eee, 3. 1, 3, 12-də. Sonra 15 məlum. 15-ə baxırıq. 15-də nə hə görürəm? Incorrect istiyi yبتدي dika tələyirsiz. Yəni səfi axtarırıq azız dostlar. Tam keçidlə və vəşimizin salik qonaqları. A variantında women çökəndən dəyişəndir. Apostrof istifadə olunmazdı. Apostrof istifadə olunmalıdır. Çökəndən dəyişənlər apostrofes qəbul eləyir. Ola səsim rahat gəlirmi? Sizdən ötəri xüsusi aparatura almışam belə naushnik zətf belə qəşəng. <laughs> Rahatdır da, problem yox. Ə P variantında grandmother's advice bir problem yoxdur, nənənin məsləhəti. E C variantında children's parents uşaqların valideynləri. Bir problem görmürəm. Çünki kökündən dəyişəndə xələl elə deyilmi? E D variantında Mr. White wife. Burada da bir problem görmürəm uşaqlar. Çünki niyə Mr. Mrs ə apostrofe ilə düzəllərdi. E variantında da problem yaradı. Hours, an hours 1 saat gəlibdi. Canlı isim kimi apostrofe səlavə eləyəcəkdi. Məkan və zaman bildirən sözlər. A variantına sadəcə kökündən dəyişən olduğu üçün woman cəməlməməli idi. Aydındır dostlar? Apostrofe is olurdu ordu. B harda? Və A variantına bəli, A variantına apostrofe səlavə eləyəcidi. Sonra Var mı 20-yə qədər? Yoxdusa, əziz dostlar, üş e, buradan tərəfəsini verməmişəm ev tapşırığı kimi. Gedirik şeyə, dinləmələr eləyirik. <laughs> Necə? A, mənim bağışlayın, uşaqların yanında danışaq. Ha, ha, buyurun, buyurun. Naratom. Deməli, indi gələn başladıq dinləmələr eləməyə, əziz dostlar. Deməli, ilk çox bilirsiz də baba qaydasından izət məllim. Naratom, burada da dinləməni eyni qayda ilə eləyəcək. Bir də saniyə tez dinləmələr. Mən burada oşə dünənən hazırlamışam öz kitabımlandə dinləmələr sizin üçün əziz dostlar. Baxın burada hazırdır. Bir də saniyə. Bunları mən dərhal tez kompüterimə yükləyəyim. Deməli desktop. Deməli dinləmə. Voh. Dinləmə necə idi bu? Deməli 2 idi. Bu dinləmə 2. Bu, olacaqdır. Bircə saniyə. Sonra mən də testlərlə baxacağam. Göndərirəm bir dəqiqə. WhatsApp-a atıram hə. testləri. Gələn səfərdən amma çıxardacağıq. Şeydən əvvəl, tax şeydən əvvəl çıxarıb vermək istəmirəm də WhatsApp-dan baxa bilsəz çox yaxşı olar. Bircə saniyə. Bu da dinləmə 3. Evə dinləməçi də hələ dinləmə 3 budə dinləmə üçün. Deməli, əziz dostlar, tanışlar və və işimizin sadiq qonaqları, nə edirik? 2 dəqiqə vaxtınızı, ha, 1 dəqiqə testi birinci atıb, sonra 2 dəqiqə vaxt verim. Vaxt verim. Nəyə baxacaqsınız? Mən kompüterim ekranına. Gözünüzə. Hə, uşaqlar, test necə idi? Ümumiyyətcə belə deyim, indi mən dinləməni atana kimi. Rahat idi, başa düşə bildiniz? Bəli, rahat idi, mənim. Rahatdı mı dərsimiz? Yəni, fşodə. Bəli. Nə is tirsiniz? Nə istəyirsinizsə, buyurun. Demə, dinləmək üçün birinci dinləməkkinə atıram, əziz dostlar. 11-lərin qrupuna da, 9-ların qrupuna da dinləmək üçün atdım. Orda sual nömrələri, əfsər olsun ki, burada nəsə telefonda düşmədi. Çünki e, şeyi götürməyə çalışırdım. Bir an yaxınlaşdırım, bütün sözlər oxunur, hamısı gördüyünüz kimi. Özünüz ona nömrə qoyarsınız da 1 2 1-ci sual 1-ci, 2-ci sual 2-ci, 3-cü sual 3-cü, 4-cü 4-cü, 5-ci 5-ci, 6-cı da 6-cıdır. Çox şok oldunuz yəqin ki. Deməli, <laughs> yəni belə orada sadəcə önündə rəqəmlər yoxdur, amma baxın görün belə oxuya bilisiz rahat şəkildə. Problem yoxdur ki. Yaxşı, aha, əla, gözəl. İndi bir dəqiqə, bizə saniyə. Ekran paylaşımında bir şey eləməliyəm mən xüsusi. Gözləyin uşaqlar, bir dənə onu yoxlayaq görək səs gəlirmi? OK. Bizə saniyə, gözləyin. Ekran paylaşımını burdan dayandıracağam indi. Ekran paylaşımını dayandır. Stop screen sharing. OK. Ekran paylaşımını dayandırıb biz də saniyə tab halında açmalıyam. Uh, OK, budadır. Microsoft Edge tab. Okay, Microsoft H tab-dan açanda ancaq səs gələ bilər. Okay, burada artıq problem yaşatdıq. Share. Hı hı. Bir saniyə görüm, bu texniki bir məsələ, problem yaşadı uşaqlar. Bir saniyə, normalda Windows paylaşanda da şey gəlməli idi, səs gəlməli idi. Aha, amma bir dəqiqə həll eləyəm. Müəlliminiz elə bil oldu. Bir saniyə. Biz bunu əgər Microsoft, aha, tab açsaq, bura yeni bir tab açsaq. Bunu götürüb burdan bura sürükləsək. Hə-hə. <laughs> ha, məni elə-belə oğlan bilirlər. Olmaz da belə. Deməli, bir də saniyə. Ha, indi Microsoft tab artıq səs yayımlaya bilərik, dinləmək üçün. Bir dənə elə-belə yoxlama məqsədilə ortadan qoyacağam. Görün səs gələcəkmi sizə gözləyir. Accents are the way words are pronounced. Gəlir misən? Gəldi. Bəli, məndə. Okay. Bəli, məndə. Əla. Təşəkkür. Əla. Şükür, təşəkkür. Okay. İndi 2 dəqiqə vaxt başlayır əziz dostlar, suallarla tanış olun. Başladıq. 2 dəqiqədən sonra səsləndirmə başlayacaq. Kəf eləyəm. Vaxt tamam oldu əziz dostlar. Deməli, 2 dəqiqə vaxtımız geridə qaldı. İndi başlayırıq. Mətn dinləməsinə. Ə, dinləmə, dinləmə öz kitabımlandı. Bir daha vuruluram reklam olsun. Deməli, və heç kimin sponsoru Bison. Nəysə, zarafat idi. Deməli, getdik. Dinləmə başlayır. Getdik. Accents are the way words are pronounced. And they vary depending on the speaker's origin. Geography, culture, and history can influence accents. English is spoken by millions of people worldwide, resulting in many different accents. The most common English accents are the American and British accents. The British accent is very different from the American accent. Accents can sometimes make it hard for people to understand each other. This is especially true for English learners. However, accents are a natural part of language and should be celebrated, not criticized. Many people find accents interesting and charming. Understanding different accents of English can be a fun and rewarding experience. It can improve listening skills. And make it easier to communicate with people from different parts of the world. If you struggle to understand someone's accent, don't be afraid to ask for clarification. With practice, even difficult accents can be understood. Birinci Wow, oh. oh. Accents are the way words are pronounced, and they vary depending on the speaker's origin. Geography, culture, and history can influence accents. English is spoken by millions of people worldwide, resulting in many different accents. The most common English accents are the American and British accents. The British accent is very different from the American accent. Accents can sometimes make it hard for people to understand each other. This is especially true for English learners. However, accents are a natural part of language and should be celebrated, not criticized. Many people find accents interesting and charming. Understanding different accents of English can be a fun and rewarding experience. It can improve listening skills and make it easier to communicate with people from different parts of the world. If you struggle to understand someone's accent, don't be afraid to ask for clarification. With practice, even difficult accents can be understood. Birinci Hazır olanda de. Seslendire. Ya da orada deyilsin. Hala kaldırma düğmesi zaz olmalı. Məlim, iki atmamışsınız. Demek göndermem. Ha, ha atmamışım öyle, hala. Ha, yaxşı. Dinlemek için Bir, at, e, bir yok oydu. Necə? Dinleme burada yazmışsın altına. Necat altına, yazıp dinleme işi. Ha, indi o dinleme ikini de atıram. Aha. Yəni dedim hazırsızsa ondu atım başlayaq da o barədə. Kinatmışsınız axı burdan artıq yazıb siz şey, dinləmək üçün. Bu dinləmə 1 idi, ikincisini atırdı yəni mənim. Yox, bu indi eləmədis bunu uşaqlar. Bunu eləmişik amma 6-cı xaltan 2 yazırsınız, dinləmə 2. Hə, o indi gələcəkdi. Yo yo, bir saniyə, dən dənə. Də. Deyiq qış sizə atdığıma baxım, gözlüyün, gözlüyün nə atdım sizə. Hə. Bu nə idi? Bu dinləmə 2 idi uşaqlar. Bu dinləmə 2 idi, ay hə, sağ ol. Bu dinləmə bir o mənim kitabım sırasına uyğun olaraq qurulubdur. O siz öz sıranızdan götürməyin. Bir dinləmə biri o vaxt uşaqlar elətdirmişdim deyə promo 2-dən başlatdı. Mənim kitabım üzrə gedir bu, başa düşsüz? Sizin şey ilə üzrə getmir. Aha, sizin işləmə sıranızdan getmir. İndi dinləmə 2-ni dinləmə 3-ü göndərərəm. Bir cə saniyə hazırsınızsa görə. Okay. Tema var. Dinləmə 3-ü göndərirəm dəyə qrupa atdım. Aha. Dinləmə 3-ü atdım uşaqlar qrupa. 2 dəqiqə vaxtınız var. Dinləmə 3 üç üçün başladı. No. Mm -hmm. Woh. Woh. Demin hala dostlar, 2 e, dakika geride kaldı, növbəti dinlemeni başladıram, getdik. Human biological clocks are natural body systems that help us manage our daily routines these clocks control many different functions səs gəlmir ha tamam okey biz də saniyə ha burdan yəqin paylaşımı okey okey paylaşmadan hələ əməliyyat məsələn ha tvli dinəmək okey siz də dərsinizdə mən də təzə-təz öyrənirəm sistemi qurmuşam amma xırdalıqlarda getdik indi başlayaq Human biological clocks are natural body systems that help us manage our daily routines. These clocks control many important functions like sleep, hunger, and body temperature. They usually follow a 24-hour cycle and are influenced by light and darkness in our environment. Our biological clocks can affect our mood, energy levels, and overall health. When our clocks are in sync with the environment, we feel more alert during the day and sleep better at night. However, if our clocks are disrupted, we may experience difficulties in sleeping, staying awake, or adjusting to new time zones when traveling. Some researchers say that birds have the most apparent biological clocks because they can use them for orientation and navigation during migration. There are ways to support a healthy biological clock, such as maintaining a regular sleep schedule, spending time in natural daylight, and avoiding artificial light before bedtime. <inaudible> Okay. Human biological clocks are natural body systems that help us manage our daily routines. These clocks control many important functions, like sleep, hunger, and body temperature. They usually follow a 24 hour cycle and are influenced by light and darkness in our environment. Our biological clocks can affect our mood, energy levels, and overall health. When our clocks are in sync with the environment, we feel more alert during the day and sleep better at night. However, if our clocks are disrupted, we may experience difficulties in sleeping, staying awake, or adjusting to new time zones when traveling. Some researchers say that birds have the most apparent biological clocks because they can use them for orientation and navigation during migration. There are ways to support a healthy biological clock, such as maintaining a regular sleep schedule, spending time in natural daylight, and avoiding artificial light before bedtime. Okay. Hazır olanda deyim düzgün cavabları deyim. Hazır olun. Hazırsınız. Bəla. Bir də saniyə. Vay, baxdım özüm suallara, düzgün cavablara əzbərimdə tutduğumuza nə eliyirdim? Dedim özüm yazmışam də yəqin düzgün cavablar əzbərimdə. Çünki amma görüm açıq suallar üçün bir də nə özümdə baxası olacaq. Deməli uşaqlar bir də saniyə. Rana qoy. Stop presenting. Daha sonra entire screen. Aha, hal-hazırda ekranı yenidən görməyə başlamısınız. Getdi. İlkində nə deyir? Deyir ki, what's the passage mainly about? 1-ci məsələdə deyir ki, mətn əsasən deməli nə haqqında idi? Different. Burada Y variantını götürəcəksiniz. Different ways a language may be spoken. Bir dilin danışa bildiyi müxtalif yollar. Yəni aksentlər haqqında idi. Məsəl üçün fərqli variant götürənlərə gəlmək. A variantı idi. Difficulties of understanding accents. Aksentləri başa düşməyin çətinliyi barəsində. Mətnin mətnin içərisində aksentləri başa düşmək bəzən çətindir deyirdi. Amma ümumi mətn onun haqqında aiddimi? Xeyr. B variantı The influence of accents on people. İnsanlara təsiri barəsində. Bəli, var idi, amma bütöv mətn onun haqqında değildi. İngilis dilini öyrənməyin vacibliyi haqqında heç değildi mətn. The various the ways uh, to im, uh, deməli improve uh, listening skills. Ətin uh, burada arada şey qoymaq yaddan çıxdı. Deməli, listening bacarıqlarını inkişaf etdirməyin yolları. Bəli, dərd aksent öyrənərək, dinləmə bacarıqlarında inkişaf etdirə bilərsən, amma bütöv mətn yəni əsasən o değildi. Əsasən bir dilin danışıldığı müxtəlif yollar, yəni aksentlər barəsində idi, ləhcələr barəsində idi, okey. Sonra ikinci suala baxırıq. Demə, choose the correct statement according to the listened passage. Dinlənən mətnə uyğun olaraq düzgün ə, cümləni seçin. Deyir, "Accents should be criticized." Aksentlər deyir, şey eləmə, tənqid etməyi. Xeyr. Deyir, "The accents should be celebrated, not criticized." Aksentlər Ədavə daha xoş qarşılanmalıdır, rəngi kritik olunmalıdır. B variantında nədir? American and British accents are the most widely used English accents. Amerika və ingilis dili Amerika və Britaniya ləhcələri ən geniş yayılmış ingilis dili ləhcələridir. Bəli, bu düzüydü. B variantı düzdür. C variantında nədir? Accents make it easier to learn a language. Heç yox, B düzüydü. C səhvdir. Bəli, B variantı düzdür. C səhvdir, niyə? Çünki deyir ki, aks, aksentlər bir dilin öyrənilməsini daha asan edir. Əksinə, aksent ləhcələr bir dilin öyrənilməsini daha çətin bir edir, əziz dostlar. D variantı language skills are not affected by accents. Dil qabiliyyətləri deyir ki, ləhcələrdən təsirlənmir. Yox, təsirlənirdi, uşaqlar. Biz dinləmə bacarıqlarımız məsəl üçün təsirlənir ləhcələrdən. E variantına baxırıq difficult accents are impossible to learn. Çətin ləhcələr öyrənilməsi mümkünsüzdür. Orda deyir ki, çətin ləhcələri öyrənə bilərik, bir problem yoxdur, biraz praktika lazımdır sadəcə. Ona görə də deməli ikinci sualımız düzgün cavabımız oldu ə, B variantı. 3-cü suala baxırıq. Choose the correct variant according to the passage matter olan düzgün variant seçin. If you don't understand someone someone's accent. Əgər səmi bir insanın ləhcəsini başa düşmürsənsə, adı nə deyir? You should use your smartphone for translation of the words. Sən də şey telefondan istifadə etməlisən o sözün tərcüməsi üçün elə bir şey yox idi mətndə. You can ask for simplification. Sən sadələşdirməni xahiş etməsan? Bəli, var idi mətndə clarification deyirdi ona. You can ask for clarification deyirdi. Mən də burada paraphrase elib simplification yazmışam, eyni sözdür. Yəni nə demək istədiyini qarşındakı insandan soruşa bilərsən, bir problem yoxdur. You must not mention it to the person you are speaking to. Deyər qarşındakı insana bunu xatırlatmamalısan. Yox, əksinə deməlisən ki, yəni mən sənin ləhcənə bir az

D variantına you have to interrupt the speaker. Interrupt sözü sözünə yarımçıq qoymaq. Sən deyirsən, danışanın sözünə yarımçıq qoymalısan. Yox, əlbəttə ki belə bir şey yox idi. You need to ask the person to learn the proper pronunciation of the word. Sən qarşındakı insandan düzgün tələffüzü öyrənməsini istəməlisən. Belə bir şey də əlbəttə ki çox böyük qəbalıq olardı. Səf tərəzi dostlar. Demə bu sualda düzgün variantımız oldu. You can ask for simplification B variantı. Sorry, növbəti də nədir? Write the answer to the question according to the passage. What are the factors that affect people's accents? İnsanların ləhcəsinə təsir edən uh, nə idi? Uşaqlar, orada səhv eləmirəmsə, geography idi, culture idi. Bir də üçüncü nəsi olmalı idi, yadımdan çıxdı bir də saniyə. Bir də nə tez sürətli qulağasın mən mətninə. Bir də saniyə, çox üzr istəyirəm. Key energy level Get Human biological then, year, clocks are natural body systems that help us manage yeah, our daily routines. One, yeah. Accents are the way words are pronounced, and, and they vary, and vary depending, depending on the speaker's origin. origin. Geography, Geography, culture, culture and, history. and history. Geography, culture, and history. Demeli, şey Geography, culture, and history. Yəni tarix, mədəniyyət və deməli coğrafiya olmalı idi bizim aksentimizə təsir edənlər. Uh, many people accents uh, bizə saniyə. Bu da sonda olmalı idi səhv eləmirəmsə. Bir də saniyə. Yəni ona da qulağ asım. Yadımda qalmadı. Ki məsizlə. Can yadma. influence accents English is spoken by millions of people English worldwide, resulting, of people in worldwide resulting in many different accents. The most common, the most common English, accents English accents are the American are and British accents. American British accents. The British, the British accent, accent is very different is very from, the, different from American American the American accent. American accent. Accents, accents can sometimes and make and it hard for people to understand, understand each other. This is especially this is true for English, for English learners. However, accents are, are a natural part of language and should be celebrated, not language criticized. Language, uh, be celebrated many people that. find accents interesting and charming. Interesting and charming. There are many people find accents interesting and charming, okay? Interesting but charming Jamal. Even the most difficult accent can be understood with practice burada gəlməli idi. Hətta ən çətin ləhcələr belə başa düşülə bilər nə köməkliyi ilə? Deməli, praktikanın köməkliyi ilə. Necədir uşaqlar? Deyməli bir dəfə. Necə? Bir dənəsəf. Bir dəfə. Çətindi. Çətindi. Bəs nə? Çətin, çətin, çətin olmalıdı da. Dövlət imtahan mərkəzi tipli idi. Sizə tent toiletimdə mərkəzdə asan vermir uşaqlar, okey? Eee, onu gələcək satın olması çox normaldır. İndi nə edirik? Mənim heç deyənin dəyişin, daha rahat tekstiyan olsun. Eh, tekstiyan daha rahat, yəni demək istəyirsiniz daha Azərbaycan varı. Yəni inanın ki, he, yox, daha Azərbaycan varımız yoxdur. Eee, daha British varımız vardır əlimizdə və on e, mətnindən bir daha British varımız, yəni fərqli dəyişir qadın və şou olaraq dəyişir. İnanın ki, ən sadə tex deyənlərdən biridir. Sadəcə siz Azərbaycan ingiliscə öyrəndiyinizsən. Mən bu heç ifadə danışmıram. British Englishdir. Tamamən British Englishdir. Tamam, elə. Mənim çox tez-tez danışırdım. Gözlədim mən çox şey eləyirəm. Xeyr, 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 xeyr. Də Heç də tez-tez da. danışmırdıq. Kifayət qədər yavaşındı. Şey eləmə. Hər fərfi deməlidim sizin üçün. Gözdün. Bəli, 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 bəli. bəli. É, bəli. Hər fərfi sənin. A, bəli. B, C, D, E, F, T. Bəli, eləməli. Bəli, bəli. Gözdün. Gözdüyün olacaqdır inşallah. O yaxın gələcəksə nəzərdə tutdular. Deməmən. The sorry, JTI növbəti mətndə necə olmalı, şey də dinəmədən necə olmalıdır? What's the listened passage mainly about? Əsasən nə haqqında idi? Uşaqlar, bircə saniyə. Baxın, the role of biological clocks in living organisms. Saat Bioloji saatların yaşayan orqanizmlərdəki rolu haqqında idi. C variantını götürürdük birinciyə. İkinciyə, complete the sentence according to the passage. At uh, the birds use their biological clock for navigation. A variant. Ah, yo yo navigation. Hmm. D variant, bəli. Uh -huh. Orda navigation de. and orientation var idi. Bəli. Uh -huh. Necə? slipping insən idollar şeylər idi. Yo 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 bax bir də nə. Niyə ki mənim quşlar da hava qayalananda yatır da? Bioloji səhvlə də var. Baxın, qatıq qarada mənim. Orda ikinci də dedi ki, baxın, orada ikincinin orientation dedi. Bəli, bəli. Navigation and orientation. Quşlar ən çox bunun üçün istifadə eləyirlər. Mətində də vurğulamışdı bunu. Bakın, o, o sözü o, o human biological clocks are natural like sleep usually follow a 24-hour cycle and are in our mood enk with the environment and sleep better. however if our clocked we may experience or adjusting to new time zones some researchers say that birds have the most apparent biological clock birds have the most apparent biological clocks because they can use because them, for, can orientation them for orientation and migration. navigation during migration during the migration <laughs> okay bu var idi diqqət etməli idiniz əziz dostlar deməli uh, burada navigation olacağı idi sonra uh, which statement is true according to the passage light and darkness have no impact on biological clocks as if deyilçi qaranlıq və işıq heç bir uh, şey vermir biological A chaotic biological clock can lead to a better sleep at night. Dey chaotic biologiya saatımız gecə daha yaxşı yatmamıza səbəb olur. Bu bizim evdəki alpartlana aidd deyil yalnız, amma normalda elə bir şey olmur. Bu gün gecə saat 4-dən oyanıbdı, mamasını səhər saat 9-a qədər yatmağa qoymuyubdu, 9-10-a qədər. İndin özündə də yatmamışdıla, bilmirəm. Səs səs sada yoxdur 100. Hətta sodu ki, müəllim, siz yatmışdınız, nə edirsiniz? Mən elə yatmışam elə. Gecəyə dururam ki, gecə saat 5-6-da bular oyanır saat 7:08-də bular o vaxt. Ya. Yəni show idi. Məlim gələn dərs də 11:00-da də yoxsa 12:00-də? Hə, gələn dərsi müzakirə eləyəcəyik, İcid. 12:00-də olmağını istəyirəm şəxsən mən. Demə, birds and birds physiological clocks. Mən istəyirəm, biological... istəyirəm 12:00. Hə, yaxşı, də yaxşı. Meeting chat. Birds physiological <laughs> clocks are weaker than us. Quşların də bioloji saatı bizimkindən daha zəifdir. Əlbəttə ki, elə deyil. Yəni siz bir e, 2000 kilometri sadəcə biologiya saatınızdan uçmağı yoxlayın, onda görəyəyəm. Demək, D variantı biological clocks affect our moods. Bəli, biologiya saatlar bizim əfəruhiyyəmizə təsir eləyir. D variantı da bunu deyirdi. E variantı artificial light before bedtime helps you sleep better. Yatmazdan öncə suyny işıq sizin yatmanızı, daha yaxşı yatmanıza köməkləyir. Daha əksidir. E, yatmamışdan öncə mətndə deyir ki, suyny işıq sizin daha pis yatmanıza gətirib çıxarır. Uh so write the answer to the question according to the passage. What are the important functions that humans use their biological clocks for? Uh, i̇nsanlar ən əsas hansı funksiyalara istifadə olunur? Sleeping and eating, şular. Yemək və yatmağa istifadə edirdik də, bizə elə deyilmi? Mətn elə deyirdi, səhv Bəli, yazmışam. Bəli, complete the sentences to the question where we can support our biological clocks by biz öz biologiya saatlarımızı dəstəkləyə bilərik nəyin köməkləyi ilə bu yadımdan çıxıb üçün ola bilər. There are ways to support a healthy biological clock such as maintaining a regular sleep schedule. Maintaining a regular sleep schedule və ya da irregular sleep schedule by irregular sleep schedule deyəsiz düz olardı. Regular qaydas və fellərdə qaydalı fellərdə regular söz var idi qaydalı. Sleep yatmaq, schedule isə ə, deməli ə, şey deməkdir. Nə deyirlər onun adına? Cədvəl. Mütəmadi, yəni normal yatma cədvəli ilə biz bu bioloji saatımızı dəstəkləyə bilərik. Sonra nə deyir? Write one adjective from the passage that describes biological clock. Bu söz fət nədir? Nə, nə yazırsınız? Orda, most... Human biological clocks are natural body systems Burada that help us manage lerde. our daily routines. These clocks control da. many important Hitspec. functions like sleep, <coughs> hunger, <coughs> and body temperature. <coughs> they usually follow <coughs> a 24 hour <coughs> cycle and are influenced Apparent by light olmalıydı. and darkness <coughs> in our environment. <coughs> our biological clocks can affect our mood energy levels and overall health when our clocks are in sync with the environment we feel more alert during the day and sleep better at night however if our clocks are disrupted we may experience difficulties. for that disrupted in sleeping staying awake or adjusting to new time zones when traveling. Some researchers say that birds have the most apparent okay, apparent nədirsə, bundan birini götürə bilərdiz. apparent yəni ən aşkar deməkdir. disrupted isə ən ə, pozul pozulmuş mənasını verir, yəni dağılmış mənasını verir. Dostlar, indi mətnlərimiz qaldı bir də dənə, amma valideynizləsı var deyə mən çatmayacağam. Mətnləri mən gün ərzində sizə şeydən gö göndərəcəm, qrupa atacağam. grupta işliyin cevaplarını da atacağım, okey? Oldu mənim. Okey, ümit varım razı kaldınız dersimizden. Nasıl bir problem istediniz, arzunuz, <laughs> xayişiniz, çay kofi? Yok, hayır <laughs> Çay kofi <laughs> olsa pis olmaz <laughs> ama ne işi? Gedin evde sizin, <laughs> Ravane Hanım. <laughs> <laughs> <Bir gülüyor> <yeri> oldu yaxşı <laughs> sağ, ol, sağ olun. Sağ olun. <gülüyor> <gülüyor> Allah sağ olun. Allah'a emanet olun. Sağ olun. inşallah. Sağ olun. Okay, online dersimizin uh, canlı yayını da bitir.